An, hər vaxtınız xeyir olsun qaranızın dəyərli izləyiciləri. Bu gün sizi Masazır qəsəbəsində mərkəzi yola yaxın gördüyünüz bu 4 otağlı, çox ucuz qiymətə təklif olunan 2 mərtəbəli evimizin təqdimatını edirik dəyərli izləyicilərimiz. Hal-hazırda evin mətbəx hissəsindeyiz. Xatırladaq ki, Masazırda 569, 535, 525 nömrəli marşrut xətlərinə çox yaxın ərazidə yerləşir ev. Bütün sənədlər qaydasındadır, notarial qayda alçısaq qonur demək olar ki, qapısına can asfalt küçədir, marşrut cəmi 20 metrlik məsafəsindən keçir. Mətbəxinin bütün kommunal xətləri çəkilib, tam hazır şəkildədir. Bütün sənədlər qaydasındadır, notarial qaydada al-sat olunur. İkinci mərtəbəyə qalxıb filəcənlər, bu gün nə də dəyərliz izləyicilərimiz. İkinci mərtəbədə 3 otaq, birinci mərtəbədə qonaq otağı, mətbəx, hamam otağı, ikinci mərtəbədə də əlavə hamam otağı var. Və buray evin qonaq otağıdır, gördüyünüz kimi Geniş qonaq otağı var. Pəncərəsi isə həyət yan sahəsinə baxır. Döşəməsinə laminat qurulub. Mərtəbə alası monolit betonda fiqur tavan hissəsində fiqurlar işlənilib, gördüyünüz kimi. Bu cümlə gözəl klassik üslubda işləmələrlə işlənilib. Və birinci mərtəbədə olan pləkən alt hissəsində gördünüz ki, garderob yığmaq üçün yer də ayrılıb ki, bu da üstünlüklərdən biridir. Hə, onu da xatırladım ki, gördüyünüz kimi pləkən ə beton pləkənli, üzu taxta ilə işlənilib, digər evlərdəki kimi taxta qoldan yığılmayıb, dəyərli izləyicilərimiz. Bura isə birinci mərtəbədə olan salon otağıdır. Gördünüz ki, bu gündür. Yəqin ki, ikinci mərtəbənin təqdimatına, dəyərli izləyicilərimiz, ev çox ucuz qiymətə təklif olunur. Cəmi 70.000 manata təklif olunur. Təbii ki, real müştərilərə qiymətdə endirim olacaq. Yəni yola yaxın və məşrut xəttlərinə. Məktəb tam yaxınlığında da dəyərli izləyicilərimiz. Yəni çünki o cümlədən hər bir yaşayış obyektlərinə yaxın olan ev 70.000 manata çox ucuz təklifdir. İkinci mərtəbədə olan yataq otağı da dəyərli izləyicilərimiz, gördüyünüz kimi bu cümlədədir. Bütün pəncərlərin qarşısı epək olan deyirəm ki, açıbdır, hal-hazırda özünüz də şahid olursunuz. Və ikinci mərtəbədə yerləşən digər yataq otağı bu cümlədədir. hə növbəti yataqda. Bütün kommunikasiya xətləri, elektrik xətləri hamısı təklib çəkilib, hazır şəkildədir. Burdan eyvana çıxışı da var, dəyərli izləyicilərimiz, gördüyünüz kimi. Son təmir aid işlər gedir, işlər gedib, tam hazır şəkildə təhvil veriləcək. Pləkanın laqlanması qalıb, bir də evin təmizliyi. İkinci mərtəbədə olan yenə də hamam otağı və Otaqlar ölçülsə normal dəyərlisiz dərcilərimiz. Bir daha xatırladım ki, qiymət 70.000 manat təklif olunur. Yalmışlara təbii ki, endirim olmayacaq. İndi isə evin həyətanı sahəsini göstərək, dəyərlisiz dərcilərimiz. Ev yerdən 6 daş kürsüsü var. Kombi üçün burda yer ayrılıb. Həyətanı sahəsinə 2 avtomobil daha şəklində daxil ola bilər. Gördüyünüz kimi mərkəzi kanalizasiya sistemidir, bütün kommunallar var. Sadiq bəy də çəkilişə hazırlaşıb. İzlədiyin üçün təşəkkür edirik. Kanalı abunə olmağı, videonu bəyənməyi unutmayın.